Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Abşeron rayonu Məhəmmədli qəsəbəsindəyik. Məhəmmədlinin ən gözəl küçələrindən birində. Məhəlləyə qədər asfalt yol olan, paket kupçalı, 3 otaqlı, tam təmirli həyət evimiz satışa çıxıb. Zəhmət olmasa videomuzu sona qədər izləyin. Bütün məlumatları videomuzun daxilində qeyd olunur. Evimiz Məhəmmədlinin ən gözəl məhəllələrinin birindədir. Hər tərəfi yaşayış olan yerdir. Sot yarım torpaq sahəsində yerdən 7 daş kürsüdə tikilib. 3 otaq 100 kvadratdan ibarətdir. Evin heç bir evə zabora bitişiyi yoxdur. Sağı solu boş məhəllədir. Salam əleykum. Hə, problem yox. Podvala girişi var, evin çardağına girişi var. Gəlin keçək evin daxili ilə də sizi tanış eləyim. 3 otaqdır, 100 kvadratdır. Qoşadaş, betonlu, kəmərlidir. Dəhliz sistemli evdir. Dəhlizə daxil olduqda sağda gəlir birinci evimizin mətbəx hissəsi. Evdə kombi sistemi çəkilib. Mətbəxi ilə qonaq otağının pəncərəsi yerdən olan şəbəkə pəncərədir. Solda gəlir qonaq otağımız. Ev yenicə təmirdən çıxmış evdir. Yaşayış olmayıb. Paket kupça ipotekaya yararlı. Qiymət 75 min manat deyilir. Real alıcılara da qiymətli endirim evin sahibi tərəfindən olunacaq inşallah. Dəyərli izləyicilərim, kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Evlə bağlı da əlavə nə suallarınız olarsa, buyurun zəng edərək məlumat ala bilərsiniz. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.